Ermənistanın baş naziri Nikol Paşinyan Rusiya prezidenti Vladimir Putinin and içmə mərasimində iştirak etməyəcək. APA-nın Newsama istinadən xəbərinə görə bu barədə adı açıqlanmayan mənbələrdən məlumat sızdırılıb. O, eyni zamanda 9 may qələbə günü münasibəti ilə keçiriləcək bayram tədbirlərinə də qatılmayacaq. Bildirilib ki, bununla o, ölkəsinin bir müttəfiq kimi Rusiyadan narazı olduğunu nümayiş etdirmək niyyətindədir. Bundan belə, Ermənistanın hökumət başçısının Rusiyada yalnız mayın 8-də Avrasiya İqtisadi İttifaqının 10-cu sammitində iştirak edəcəyi açıqlanıb. Qeyd edək ki, Rusiya prezidenti Vladimir Putin mayın 7-sində rəsmən vəzifəsinin icrasına başlayacaq.